Təhsil millətin gələcəyidir. Əfsuslar olsun ki, bu məktəbdə gələcəkdə nə də ki normal təhsildən söhbət gedə bilər. Sabirabad rayonunda şəhid adına olan məktəb tam bir xarabalığı xatırladır. Desək yanılmaz. Şahid olduğumuz mənzərə isə bizi çox təəccübləndirdi. Özümə sual etdim ki, axı burada hansı tələbə sağlam təhsil ala bilər? Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video süjetdə. Montajda çıxardım. Zahar Əliyev adına olan məktəbdir. Baxın, birinci növbədə məktəb təmirsizdir, baxımsız vəziyyətdədir. İkinci növbədə də ki, Azərbaycan dövlət atributu olan bayrağın rəngi ümumiyyətlə bilinmir. Salam əziz Kanal 13 izləyiciləri, biz hazırda Sabirabad rayonunun Quruzma kəndindəyik. Burada Zaur Əliyev adına, şəhid Zaur Əliyev adına olan tam orta məktəbdəyik. Əgər bura məktəb demək mümkündürsə. Pəncərələri yoxdur. Bax, yuxarıda görürsünüz, pəncərələr yoxdur. Buranı necə məktəb deyə bilərik? Axı, şagirdlər necə burada təhsil ala bilər? Elə məktəbin ən normal otağı gördüyünüz kimi bu vəziyyətdədir. Və heç bir halda da qış aylarında belə buranın isidici sistemi yoxdur. Şagirdlər burada odun qalayırlar. Görürsünüz. Deməli, əziz izləyicilər, hazırda biz gəlmişik bura deyilənlərə görə, bax, bu ərazidə də dərs keçilir. Yəni, burada nə cür dərs keçilə bilər görəsən, çox bərbad bir mənzərədir. Sinif otağı. Ümid edirik, Təhsil Nazirliyi buna bir tutarlı açıqlama tapa biləcək. Yəni, 21-ci əsrdə şagirdlərin dərs keçdiyi sinif otağının halına baxın siz. Əziz izləyicilər, hazırda sinif otağının vəziyyəti. Burada gələcəyimiz olan şagirdlər burada təhsil ala bilməz. Bu nə şəraitsizlikdir, bu nə vəziyyətdir? Yəqin aidiyyatı qurumlar artıq başa düşür ki, niyə görə ailələr övladlarını hazırlıqlara göndərirlər. Çünki baxın, bu cür şəraitsiz bir vəziyyətə hansı valideyn övladını məktəbə göndərər axı? Göndərmədiyi üçün də məcburdur hazırlıqlara göndərər. Ümid edirik, Təhsil Nazirliyi məsələ ilə bağlı tədbir görər və gələcəyimiz olan şagirdlər normal şəraitli məktəbdə öz təhsilini davam etdirərlər.